Ölkə ərazisində tətbiq edilən xüsusi karantin rejimi ilə əlaqədar dekabrın 14-ü saat 00-dan 08:00-dək olan müddət ərzində Baş Dövlət Yol Polis İdarəsi əməkdaşları tərəfindən Bakı-Quba yolunun 52-ci kilometrliyində yerləşən karantin keçid postundan 7 nəqliyyat vasitəsi rayon, 5-i paytaxt istiqamətinə olmaqla geri qaytarılıb. Bundan başqa Bakı-Şamaxı-Yevlax yolunun 31-ci kilometrliyində yerləşən postdan 4-ü rayon, 14-ü şəhər istiqamətinə olmaqla Bakı-Qazax-Gürcüstan yolunun 65-ci kilometrliyində yerləşən keçid postundan 10 avtomobil rayon, 20-si paytaxt istiqamətinə olmaqla geri qaytarılıb. Ümumilikdə 60 nəqliyyat vasitəsi ilə müvafiq icazə olmadan postlardan keçmək cəhdinin qarşısı alınıb. COVID-19 pandemiyasının yayılmasının qarşısının alınması məqsədi ilə Nazirlər Kabinetinin qəbul etdiyi qərarlardan irəli gələn tələblərin icrası ilə bağlı Lənkəranda da polis əməkdaşları tərəfindən nəzarət tədbirləri gücləndirilib. Polis əməkdaşları tərəfindən şəhərə daxil olmaq istəyənlərin, həmçinin yaşayış yerini tərk edən vətəndaşların icazə sistemində adının olub-olmaması və ya SMS icazəsinin mövcudluğu yoxlanılır. Sərtləşdirilmiş karantin rejiminin tətbiq olunduğu digər şəhər və rayonlarda olduğu kimi Lənkəranda da şəhərin giriş hissələrində stasionar postlar qurulub. Bu postlarda polis əməkdaşları ilə yanaşı daxili qoşunların hərbi qulluqçuları da xidmət aparır. Eyni zamanda şəhərin daxilində polis əməkdaşları piyada patrol və avtopatrollar qismində xidmət aparırlar. Vətəndaşların müvafiq icazələrinin olub-olmaması yoxlanılır. Bununla yanaşı, tibbi maska ilə bağlı tələblərə riayət olunmasına da nəzarət işi həyata keçirilir. Vətəndaşların xüsusi karantin rejiminin tələblərinə riayət edib etməməsi Bərdə polisi tərəfindən də izlənilir. Şəhərə giriş-çıxışa nəzarət etmək üçün postlar qurulub. Polis avtomobillərin, o cümlədən vətəndaşların icazəsinin olub-olmamasını yoxluyor. Tətbiq olunmuş ciddi karantin rejimi ilə bağlı Bərdə şəhərinin 9 küçəsində giriş çıxış postları təyin olunubdur, karantin postları. Bundan başqa şəhərin 30 küçəsində piyada marşrutları təyin olunubdur. Həmin marşrutlar üzrə də eyni tipdə xidmət aparılır. Karantin pozan vətəndaşlar aşkar olunduqda onların inzibati xətalar məcəlləsinin maddəsində uyğun olaraq barələrdə tədbir görülür. Bundan başqa vətəndaşlarla maarifləndirmə işləri də davam etdirilir. Bəzi vətəndaşlara xəbərdarlıq olunur. Təkcər həmən vətəndaşlar əgər eyni xətanı törədərsə, barələrində tədbir görülür. Müəyyən olunmuş tələb və qaydalara riayət etməyənlər barəsində qanuna müvafiq tədbirlər görülür. Eyni zamanda pandemiyanın yayılmasının qarşısının alınması məqsədi ilə ətraf, kənd və qəsəbələrdə yaşayan vətəndaşlara zərurət olmadığı hallarda və müvafiq icazəsiz rayon mərkəzinə gəlməyə cəhd etməmələri barədə xəbərdarlıq edilir.